Bağdadda taksidən növbəti dəfə əxlaqsız təklif edilib. Azxəbər.com xəbər verir ki, sosial şəbəkədə yayılan videoda xanım müştərinin taksi sürücüsünü evinə dəvət etdiyi bəlli olur. Sürücü isə ona evli olduğunu deyir və mədəni şəkildə bu təklifdən imtina edir. Xanım isə cavabında "Sənin avtomobilinin nömrəsini götürdüm. Şikayət edəcəyəm ki, sən mənə əxlaqsız təklif etmisən" deyir. Bəzi istifadəçilər bu videonun həqiqət olduğuna inanmadıqlarını yazıblar. Azxəbər.com Taksi sürücüsü Mahir Əliyevlə əlaqə saxlayıb, o hadisə haqqında deyib. Hadisə gecə saatlarında baş verdi. Xanım yolda əl etdi. Saxladım, maşına əyləşdi. Daha sonra başlada danışmağa. Məndən nömrəmi istədi. Dedi ki, başqa bir yerə getməliyik. Dedim, xanım, gecdir. Mən artıq evə getməliyəm. Hansı ünvanadır sizə sizi düşürdüm? Çünki evə getməliyəm. Sonra yolda saxlatdırdı. Köşkdən nə aldı, gəldi maşını həlləşdi. Daha sonra yenə başladı belə danışmağa. Mən ondan şübhələndim. Qeyri-adi nəsə var idi. Videonu açsım ki, nəsə olsa əlimdə sübut olsun. Sonra məndən şəxsi məlumatlarımla maraqlanmağa başladı. Sürçdü deyib ki, ünvanına çatanda ona əxlaqsız təklif edilib. Sonra ünvanına çatanda dedi ki, təkəm, sizlə birlikdə getmək olar. Mən də təbii ki, imtina etdim. Dedi, səni şikayət edəcəm. Hələ maşınımın nömrəsini də çəkdi. Ondan sonra 3 gün keçib işçət falan olmayıb. Mən gözlədim, nəsə edərsə bu video əlimdə sübut kimi olsun. Paylaşmaqda məqsədim də odur ki, taksi sürücüləri bunu görüb maariflənsinlər, daha tədbirli olsunlar.